Milli dəyərimiz olan ulus azı yaşadaq və gələcək nəsil ötürək. Hörmətli saz sözsevərlər, dəyərli dostlar, hər birinizi sazımız səsi saz yarışmasında Dünya Televiziyasında xoş gördük. Artıq bugündən etibarən hər həftənin ikinci günləri axşam saat 22:00-da Dünya Televiziyasında sazımız səsi saz yarışması efirdə izləyə bilərsiniz. Və bugün məni burada tək buraxmayıb, belə deyək, mənim xahişimi qəbul edib bura gələn hörmətli sənətkarlarımızın hər birini salamlayıram. Xoş gəlmişsiniz, var olasınız. Birazdan təbii ki, geniş təqdimat olunacaq və iştirakçılarımızı salamlayıram, uğurlar arzu edirəm və mən deyirəm ki, iştirakçılarımız artıq qalibdirlər. Çünki onlar seçim turundan keçib bizim hörmətli sənətkarlarımızın müsbət rəyini alıb və bugün burada sazımın səsi saz yarışmasında iştirakçı qismində iştirak edirlər. Və bu uğura görə mən deyərdim ki, onların həm müəllimlərinə və valideynlərinə bilavasitə təşəkkür etmək istəyirəm. Var olsunlar, çox sağ olsunlar. Və artıq bildiyiniz kimi sazımız səsi saz yarışması, hörmətli saz sözsevər dostlar, bugündən artıq hər həftə ikinci günləri efirdə olacaq, axşam saat 22:00-da. Mən çox təşəkkür edirəm bugün bura əziyyət çəkib gələn sənətkarlarımıza, var olsunlar. Bütün bizi izləyən izləyicilərimi salamlayıram və Fidan xanım söz sizdədir. Çox sağ olun Ənvər bəy. Mən də təşəkkür edirəm əvvəlcə sizə. Belə gözəl bir verilişi ərsəyə gətirmisiniz. Layihə rəhbəri olaraq həm də aşıq sənətinin layiqli təbliğatçısınız. Ona görə xüsusi təşəkkürlər. Uşaqlar, sizlərə də uğurlar diləyirik. Qonaqlarımızı da salamlayırıq. Hər birinizə uğurlar, müvəffəqiyyətlər. İnanırıq ki, hər şey gözəl olacaq və Anar bəyin sözünə qüvvət olaraq artıq siz qalibsiniz. Çox sağ olun, Fidan xanım. Və icazə versə bizim hörmətli və dəyəri sənətkarlarımızı salamlayardıq, təqdim edərdik. Mənə həmişə xətir əziz olan, elə ta 9-cu 10-cu sinifdən demək olar biz həm ustad şəhər kimi, həm bir dost kimi bir yerdə olan və belə deyək, bugünkü gündə Azərbaycan aşıq sənətində böyük izlər qoyan, və belə deyək, bir çox gənclər də, bir çox təbəqənin nümayəndələri saz ifasında bəhrələndiyimiz Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin dosenti, sənətşünaslıq üzrə fəlsəfə doktoru, əməkdar mədəniyyət işçisi, hörmətli Fəzal müəllimimiz kimi xoş gəlmisiniz. Təşəkkür edirəm sizə. Var olasınız. Və əlbəttə ki, digər qonaqlarımızı salamlayırıq və xoş gəlmisiniz deyirik. Aşıq Famil Laçınlı, Elçin Rəşidoğlu, Aşıq Sahil Laçınlı və Aşıq Şaiq İncəli hər birinizi salamlayırıq, xoş gəlmişsiniz və sizin xeyir duanız, sizin uşaqları olan diləkləriniz bizim üçün çox vacibdir, onlar üçün də çox vacibdir. Şaiq müəllim, siz də çox xoş gəlmişsiniz. Siz də bizim bir əmi kimi və bir müəllim kimi, böyük sənətkarımız kimi əziyyət çəkib gəlmişsiniz, var olasınız. Fəzal müəllim, sizdən elə başlayaq zəhmət olmasa bir... Açıq da açıq, müəllim. Bəli, bəli. Sağ olun, müəllim. Buyurun. Buyurun. Əvvəla axşamımız xeyir olsun. Dəyərli saz sözsevərlər və bugün hansı ki bu müsabiqənin yarışmanın birinci gününü izləyəcək bizim valideynlər, qonaqlarımız, bizim dəyərli sənətkarlarımız, bizim Azərbaycan aşıq sənətinə öz tövbələrini verilmiş gözəl sənətkarlarımız və cavan olmasına, gənc olmalarına baxmayaraq, onların da öz tövbələri var, onların da öz yeri var. Onlara da təşəkkürümü bildirəm ki, bugün səni tək qoymuyorlar. Və eyni zamanda bugün Azərbaycan aşıq sənətinə yavaş-yavaş qədəmlərini qoyan və gələcəkdə bu sənətin daşıyıcıları olan bizim pöhrələrimiz, bizim burada gənclərimiz, uşaqlarımız və balaca balalarımız da burada var. Mən ilk növbədə onların valideynlərinə təşəkkürümü bildirirəm ki, çox sağ olun. Mən... İlk növbədə onların valideynlərinə təşəkkürümü bildirirəm ki, onlar bu xalqımızın qədim tarixə malik olan, əski tarixə malik olan aşıq sənətinə, ozan sənətinə bu dərəcədə məhəbbətlə, bu dərəcədə böyük sevgilə, bu dərəcədə böyük ehtiramla yanaşıblar və bunun ən bariz nümunəsi də odur ki, bugün onların bu uşaqları artıq aşıq sənətinə yələnmək istəyirlər və gələcəkdə mən arzu edirəm ki, bizim bu gözəl balalarımız sözün əsl mənasında şərəflə, ləyaqətlə bu sənətə xidmət etsinlər və onların səsi Azərbaycanımızın yox, dünyanın müxtəlif nöqtələrindən gəlsin. Çünki Azərbaycan aşıq sənəti elə bir mədəniyyət nümunəsidir ki, türk xalqının, türk millətinin qədim tarixə malik olan ən milli mənəv dəyərlərindən biri yox və mən deyərdim ki, birincisidir. Çünki bu sənət
neçə-neçə əsrlər, qərinələr, keşməkeşli yollar keçib, amma heç vaxt bu sənət öz dəyərini, orijinallığını, qiymətini itirməyib. Nəyə görə? Çünki bu sənət türk xalqının, türk millətinin həyatının ayrılmaz bir hissəsidir. Türkün dövlətçilik tarixinə baxsaq görərik ki, anar, mən qısa danışacağam, amma istəyirəm ki, bizim valideynlər də, uşaqlar da bilsinlər ki, onlar bu gün elə bir missiyanı yerinə yetirirlər ki, əslində onların bəlkə də xəbəri olmadan onlar böyük bir missiyanı, böyük bir mədəniyyəti öz çiyinlərində üzərində daşıyırlar. Çünki türkün dövlətçilik tarixinə baxsaq uşaqlar görərik ki, bütün dönəmlərdə qeyd etdiyim kimi türkün dövlətçilik tarixində aşıqlarımızın, ozanlarımızın xüsusi rolu olmuşdur. Çünki türkün bir əlində qılınc olmuşdu, bir əlində saz olmuşdu. Ona görə də siz bu sazın dəyərini, bu sazın qiymətini bildiyiniz üçün, ona dəyər verdiyiniz üçün siz bugün bu sənətə gəlmişsiniz. Mən hər birinizə uğurlar arzulayıram. Arzulayıram ki, qeyd etdiyim kimi, bu sənətin daşıyıcıları kimi əsl nümunəvi örnək olan sənətkarlar olası. Çox təəssüflər olsun ki, bugün aşıq sənətində dırnaq arası elə sənət adamları var ki, onlar elə bilir ki, bu sənətə hörmət gətirirlər. Onlar sənəti hörmətsiz eləyirlər sözün əsl mənasını. Siz özünüz də yaxşı, məndən də yaxşı bilirsiniz bunları. Və mən arzu edirəm ki, qeyd edirəm, təkrar bilin anasıdır. Siz şərəflə, ləyaqətlə inşallah bu sənəti daşıyasınız. Və Anar bəy də qeyd elədi, xanımımız da qeyd elədi. Elə siz bəri başdan qalibsiz ki, sizin əlinizdə qüdrətli bir sənət nümunəsi, Dədə Qorqudun qopuzu var, Dədə Qorqudun sazı var. Elə siz indidən qalibsiz. Anar, mən sənə təşəkkürümü bildirirəm. Və sən də bizim aşıq sənətinə, xüsusilə də saz ifaçılığına öz tövbələrini vermiş bizim gənc sənətkarlarımızdan birisən. Və bugün bu yarışmanı Azərbaycanımızın gözəl televiziyalarından biri, baxmayaraq ki, paytaxtımızda yerləşmir, artıq Sumqayıt şəhərində bu televiziya, dünya televiziyası elə oturuşmuş bir rəqəmsal artıq şəkildə yayımlanan televiziyalardan biridir ki, hər zaman burada da sənətə də, sənətkara da dəyər verilir, qiymət verilir və yeri gəlmişkən bu televiziyanın rəhbəri Ramiz müəllimə də təşəkkürümü bildirirəm ki, sizə belə şərait yaradıb, imkan yaradıb, bugün bu müsabiqəni ərsiyə gətirib. Və sənə xüsusi bir təşəkkür düşür ki, bu sənətin daha da mükəmməlləşdirmək üçün bu sənəti daha da sözün yaxşı mənasında, çəkili şəkildə, ağır şəkildə, mükəmməl şəkildə bu cavanlarımızı, gənclərimizi, uşaqlarımızı bir araya yığıb yarışma adında, müsabiqə adında belə bir, deməli, belə deyək də, müsabiqə keçirirsən. Bu sözün əsl mənasında yenidən aşıq sənətinə, bu saz ifaçılığına, aşıq sənət ümumilikdə yenidən bir imza atırsan. Mən ona görə şəxsən sənə təşəkkürümü bildirirəm. Və xanımımıza da təşəkkürümü bildirirəm. Uğurlar, Fidan xanıma da uğurlar arzulayıram. Amma bir dənə xahişim var. Buyur müəllim. Bax, mən çox sevindim. Burada dəyərli sənətkarlarımız əyləşib. Ad demirəm. Famil qardaşımı, qoy deyim, Şahik qardaşımız, Sahil, Nurlan, İlçin. Bunlar hamısı aşıq sənətində mükəmməl sənət adamlarıdır. Bəzən görürsən, müsabiqələrdə dəxil olmayan adam gəlib orada müsifdə oturur. Belə şey eləmə, qətiyyən. Belə şey eləmə. Yəni, sözün əsl mənasında sənətkarlar dəvət. Ola bilsin, sabah ola bilsin, işləri ola bilər, digər kimsə çağıra bilərsən. Mütləq şəkildə bu yarışmada, bax, bu belə olsun. Və son olaraq onu da deyim ki, uşaqlar, bu bir SMS yarışmasıdır. Bu bir musiqi yarışmasıdır. Heç kəs həvəsdən düşməsin, heç kəs, eşdirsiniz məni, heç kəsin könlü qırılmasın. Bəlli məsələdir ki, kimin SMS-i çoxdursa, o qalib gələcək. Amma mən tamaşaçılardan bir xahiş edirəm ki, əziz tamaşaçılarımız, birinci SMS-i bol eləyin, bəlli məsələdir. Həddindən ziyadə bol eləyin. Amma çalışın. Daha yaxşı ifaçı, daha yaxşı özünü göstərən, sənət göstərən bizim ifaçılarımızdan kim varsa, o SMS-i çalışın, ona göndərin. Bir daha uğurlar arzu edirəm, xahiş edirəm həm valideynlərdən, həm bizim müsiflərdən, bizim bu gözəl balalarımız şərəfinə əl çalaq və hamınıza uğurlar arzu edirəm. Sağ olun. Qazanım, çox sağ olun. Sizdən də bir ifa olar mı? Mütləq. Sizdən bir ifa istəyir, olar? Bəli, açılışı siz eləməlisiniz. Bəli, bəli. Təşəkkür edirəm. Sizdən bir gözəl ifa. Buyurun. Orada bir gözəl oğlan var, bayaqdan onun üzünə baxırım. Onun sazından ifa eləsəm olar. Ha, əlbəttə, kim yoxmur ki. Gəl sazım əllimə. Teymur Vedili. Teymur, ağız.
aşağı sənətçilər var orada. Fəzan müəllim, çox sağ olun. Həqiqətən, bir güc verdiniz. Hörmətli iştirakçılar, düşünürəm ki, bundan bu ifadan sonra, hörmətli Fəzan müəllim bu ifadan sonra burada zəif ifa olmamalıdır. Mən belə başa düşürəm. Hə, keçək artıq Fidan xanım iştirakçılarımıza. Bəli, artıq keçək əsas məsələyə. Bilirik ki, bu yarış Fəzal bəy əvvəlcə qeyd elədiyi kimi, bu yarış SMS yarışıdır. Yəni, üzülmək olmaz, amma dəstək olmaq lazımdır. Bir səs üçün iştirakçı kodunu yazıb 82-101 nömrəsinə göndərilir. 10 səs üçün iştirakçı kodunu yazıb 32-110-a göndərilir. 20 səs üçün SMS iştirakçı kodunu yazıb 82-120 nömrəsinə göndərilir. Əziz tamaşaçılar, dəstək olun. Öz sevimlinizi, öz sənət nümayəndəsini, ifaçınızı birinci və yaxud da üçlüyə salın. Hə, çox sağ olun Fidan xanım və elə Ələsgərov Əsəd gəlsin, buyursun. Əsəd, sən bizim Şəmkir elindən gəlmişsən, xoş gəlmişsən. Şəmkirdə mənim də dəyəri dostlarım var. Şiştəpə kəndini salamıram, Rırmaşdını salamıram, orada mənim Sabit dostum var, Samir dostum var, Harazda, Adestadadır. Bizi izləyirlər yəqin ki. Hər birini salamlayıram. Hə, uğurlar arzu edirəm, qardaş. Buyur, sən də salamla bütün dinləyicilərimizi. Axşamınız xeyir olsun deyirəm. Mən bütün Azərbaycan xalqını salamlayıram. Dəyərli münsiflərimizi salamlayıram. İştirakçılarımıza uğurlar arzulayıram. Mən dəstək gözləyirəm Şəmkir mahalından, 20-aşlı kəndindən. Hər birindən dəstək gözləyirəm. İnşallah məni izləyirlər, dəstək olurlar. Hər birində bir daha salamlayıram. Var olsunlar. Çox sağ olun. Əsəd, SMS kodun da deyil. SMS kodum, mənim iştirakçı kodum 1. 1 səs üçün 82-101-ə, 10 səs üçün 82-110-a, 20 səs üçün 82-120-yə SMS göndərib dəstək ola bilərsiniz. Nədir ifa eləyirsən, onu da söylə. İfa eləyəcəyim hava qəhrəmanı havası sözlər özümün. Gözəl, gözəl. Uğurlar arzu edirəm. Yaxşıdır, qardaş. Olsun. Süfranda düz çörək kəsilsə bəsdir. Alnımın təri ilə halal qazancım evimdə bəhbəhlə yeyilsə bəsdir. Düşüb dildən dilə sevilsə bəsdir. Xoş sözlər deyilsə bəsdir.
qaz tutub saxlayacaqlar. Hərdən məzarını yoxlayacaqlar. Öləndə onsuz da ağlayacaqlar, sağ ikən dəyərin bilinsə bəsdir. Əzəb, çox sağ ol. Minnətdaram. Çox sağ ol, qardaş. Buyurun. Davam edirik. Bizim iştirakçılarımız, maşallah, hamısı bir-birindən istedadlıdır. Yaxınlaşıram bu oğlana, özünü təqdim elə. Mən Teymur Oxteymur, ekran qarşısında yerləşən tamaşaçılarımızın hər birini salamlayıram. Dəyərli münsiflər heyətini salamlayıram. Mən Xırdalan şəhər 11 illik musiqi məktəbindən qatılıram. Bu gün ifa edəcəyim hava ruhani havası, sözlər isə aşıq sənətinin peyğəmbəri olan Aşıq Ələsgərdən. Teymur, bəs sənin ustadın kimdir? Mütləq qeyd etmək. Mənim ustadım Sahil Qurbanov. Sahil müəllim, eşq olsun. Var olasınız ki, belə istedadlı gənclər, yeniyetmələr yetişdirirsiniz. Bir dəqiqə, bura qoş. Kömək elə. Aşıq olub diyar diyar gəzənin. Aşıq olub diyar diyar gəzənin əvvəl başda pür kəmalı gərəkdir. Oturub durmaqda ədəbin bilə mərfət elmindən dolu gərəkdir. Xalqa həqiqətdən mətləb qandıra, şeytanı öldürə, nəfsin yandıra. El içində paç otura, paç dura, dalsınca xoş sədalı gərəkdir. Ələsgər haq sözün nisbatın verə, əməlin mələklər yaza dəftərə, hər yanı istəsə baxanda görə, təriqətdə bu sevdalı gərəkdir. Aşıq Ələsgər.
Çox sağ ol. Uğurlar arzu edirəm. Ustadın da var olsun Sahil müəllim ki, sənin kimi gözəl bir belə deyək, tələbə yetişdirir həqiqətən. Gözəl, gözəl, gözəl. Hər ikiniz böyük sənətkarlarsınız və Şaiq müəllim, sizi bir daha salamlayıram. Xoş gəlmişsiniz sizdə. Sizinlə ürək sözünüzü eşidək və sizdən sonra bizim verişimizin baş sponsoru var. Hacıxan İnşahat, Əsmər xanım da buradadır. Və sonra söz sizinlə, Əsmər xanım. Şaiq müəllim, buyurun sizə zəhmət olmasa. Söz sizdədir. Çox sağ olun, gəlmişsiniz. Siz də var olun, axşamınız xeyir olsun, çox dəyərli, gözəl günün iştirakçıları. Ekran qarşısında əyləşib bizə baxan tamaşaçılarımızı salamlayıram. Gözəl ustadlarımızı, gözəl müəllimlərimizi salamlayıram. Allah var illəsin gözəl aşıqlarımızı. Bu gözəl fidan balalara Allah nə arzuları var ona çatdırsın bunları. Ona görə ki, bunlar Fəzəl müəllim nə lazım idi bunların haqqında. Bu gözəl sənəti daşıyırlar, Allah var eləsin. Amin. Anar, Allah sağcan sağlığı versin. Sənin bax bu gözəl məsuliyyətli lahiyanın davamı gəlsin. Hə, davamı gəlsin və belə bir məsuliyyətli işə girmək hər oğlun işidir. Sağ ol, Şaiq müəllim. Çox sağ ol. Allah səni var eləsin ki, bax bu gözəl lahiyanı yaradıbsan, gözəl balalara düz yol göstərirsən, sazımızı təbliğ eləyirsən. Ustadımız deyir, sədəfli saz məni dindir. Çox yaxındır aram səndən. Döyünən qəlbim sənindir, o səbəbdən varam səndən. Yağış yağar narın narın, gözü dolar bulaqların, vurğun gəzən oylaqların zirvəsinə varam səndən. Ayrı düşmə gəl cəlaldan, duya bilməz səni nadan, halalsan başdan binadan, heç uyuşmaz haram səndən. Bu halal sazımızı yaşatdın, öyrə Allah səni qorusun. Sağ ol, var ol, var olun. Allah canını sağ eləsin. Çox sağ olun. Bir daha xeyir dua verirəm, gözəl bax, sənin gözəl layihənə davam olsun. Allah sizi var eləsin, əsgə olmasın, sizdən də bir gözəl ifa alaq, olarmı? Olar. Çox sağ olun, var olasınız. Azərbaycan naminə.
Şahin müəllim, çox sağ olasınız, var olasınız. Allah sizə əsir eləməsin. Çox sağ olun. Hə, mikrofon. Çox sağ olun. Əsmər xanım, siz də xoş gəlmisiniz. Hə, buyurun, zəhmət olmasa siz də. Var olasınız. Bəli, buyurun. Xoş gəlmisiniz. Bizim qeyd edelim ki, əsas sponsorumuzdur Hacıxan İnşaat Şirkəti. Baş sponsorumuz. Baş sponsorumuz, bəli. Qeyd edelim ki, Əsmər xanım, çox üzr istəyirəm. Qeyd edelim ki, çox rastlaşırıq. Mənzil alırlar, təmir etmək istəyirlər. Xəyallar qururlar ki, mənzilin bu cür dizaynda olsun, bu cür təmirdə olsun, amma problem yaşayırlar. İnandırım sizə ki, Hacıxan İnşaat Şirkətinə müraciət etsəz, bütün bu problemlərdən azad olacaqsınız. Buyurun, Əsmər xanım. Çox sağ olun, minnətdaram. Hər kəs salamlayıram. Dəyərli müsəlmanlar heyətimizi, tamaşaçıları, iştirakçıları, bizi izləyən hər kəsi salamlayıram. Bu arada Anar bəy, layihəniz çox-çox xeyirli, uğurlu olsun, bərəkətli olsun. İnşallah iştirakçılar da layiq olan qazanar. Buradadırlarsa demək onlar da layiqdirlər. Hacıxan İnşaat Şirkət tərəfindən sonda sizə mükəmməl hədiyyələr olacaq. Ona görə də səslərinizi əsirgəməyin iştirakçılarımızdan. Verilişin əvvəlində də sənətkarlarımız qeyd elədiyi kimi saz türk dünyasının, türk mədəniyyətinin, türk mənəviyyatının rəmzidir və Azərbaycan xalqının da milli mənəvi dəyəridir. Burada olan bu iştirakçıların hamısı bizim milli mənəvi dəyərlərimizi yaşadırlar. Onlarla qürur duymalıyıq. Hətta valideynləriniz sizinlə qürur duymalıdırlar ki, sizin kimi övladları var saza, sözə. Bu sənətə marağınız var sizin. Buradan bütün bizi izləyən hər kəsə bildirirəm ki, inşallah qalibə sonda Hacıxan İnşaat Şirkəti tərəfindən mükəmməl hədiyyələr olacaq. İlk üçlüyü çıxan iştirakçılar üçün mükəmməl hədiyyələrimiz olacaq. Ona görə səslərinizi əsirgəyin. Hədiyyələr amma hələ ki sirdir, hə? Bəli, bəli. Olsun. Və əziz tamaşaçılar, Əsmər xanım, çox sağ olun tort üçün də. Siz sağ olun. Minnətdaram, həqiqətən. Çox xoş oldu. Təşəkkür edirəm sizə. Var olasınız. Çox sağ olun. Hə, Fidan xanım, növbəti iştirakçımız zəhmət olmasa dəvət eləyək. Buyurun, məlum, buyurun. Fidan xanım, üzr istəyirəm, Fəzan müəllimin bir təcil işi olduğu üçün. Hə, bugün inşallah, sağ olun, müəllim, çox sağ olun, gəldiniz. Var olun, müəllim, çox sağ olun. Təşəkkür edin, müəllim, çox sağ olun, var olun. İlk verilişdə bizimlə oldunuz. Gəlişinizdə güc veririz, müəllim, çox sağ olun. Sağ olun. Özünü təqdim elə. Qoy səni tamaşaçılar tanısın. Salam dəyərli müsfiyyət. Mən Məhərrəmov Nuran. Bəli. İfi edəcəyim hava baş sardil. Bütün iştirakçılara uğurlar diləyirəm. Nuran, biraz da möhkəm danış. Stadun Nurlan Məmmədli. Afərin Nuran. İfa edəcəyin nömrə nə idi? Baş sardil. Necə? Baş sardil. Baş sardil. Çox gözəl. Nuran, ustadın kimdir? Nurlan Məmmədli. Nurlan Məmmədli. Bəli. Nuran müəllim də burdadır. Salam olsun. Bir az da Nuran müəllimə dəvət eləyəcəyik öz ifası ilə. Bəli. Hansı təhsil ocağında musiqi? Sumqayıt şəhər bülbül adına 2 nömrəli uşaq necə nəsə. Alqışlar gəlsin. Afərin. Buyurun.
yanından belən ay günahkaram. Doğru sözüm yalan oldu, ay yalan oldu, ay yalan oldu, ay yalan oldu, yalan oldu. Yeriş etdi belən ay gəmləşəri, könlüm şəhri talan oldu, ay talan oldu, ay talan oldu, talan oldu. Yar yanında günahkaram, doğru sözüm yalan oldu. Yer şehdi gəmləşəri, könlüm şəhri talan oldu. Qaşa, bax bu gözə, yandı bağrım, döndü közə. Keçən sözü çəhmək üzə, keçən keçdi, olan oldu. Aşıq alın canan, Leylim ay canan, sonam ay canan, ay canan, ay canan, tülək tərlan. Sarda kəhli alan oldu, ay alan oldu, ay alan oldu, ay alan oldu, alan oldu. Aşıqalı sənə qurban, eyləmə bağrımı qan, əldən düşdü tülək tarlan, sarda kəhli alan oldu. Nurhan, çox sağ ol. Maşallah. Ustadına bərəkallah, həqiqətən. Nurhan müəllim var olsun ki, səhər kimi bir istirə tələbə yetişdirir. Alqışıram Nurhan müəllimi. Nurhan müəllim, çox sağ olasın, həqiqətən. Hər bir istedadlıdır, maşallah olsun. 13 iştirakçıdan 2 gözəl qız var bizim iştirakçılarımız arasında. Çox gözəllər, maşallah. Operatordan xahiş edirəm. Mikrofonu buyurun. Bəli. Çəksin bu gözəl qızları. Yaxınlaşan birinci bu xanıma. Ayağa qal. Mən Raya Pirnəzərova, Sumqayı şəhər, Nərman Nərmanov məktəbində təhsil alıram. Nərman Nərmanov mədəniyyət evində, mərkəzində təhsil alıram. Müəllifim, müəllimim Anar Laçınlı, ifa edəcəyim hava dubeti aşıq havası. Çox gözəl Raya, çox gözəl. Elə fürsətdən istifadə edib Nərman Nərman mədəniyyət mərkəzinin bütün heyətinə, bədii rəhbərinə, hər kəsə burdan salamlarımızı söyləyirik. Şiir deyirsən də. Dərdim çoxdur, dindirməyin Hazarat. Məni bir alagöz, ceyran öldürür. Qılınsız, tüfənsiz alır canımı. Kimsə bilmir, pünhan, pünhan öldürür. Heç bilmirəm, nə eləmişəm, nə eylərəm. Xəncər alıb, qara bağrım teylərəm. Bir canım var, yara qurban eylərəm. El desin, aşıqda qurban öldürür. Ələsgərəm, bir gözələ mehmanam. Ölməyincə çətin dönəm, usanam. Əzraili qanlı tutmasın anam. Məni bir kirpiyi peyçan öldürür. Məni bir kirpiyi peyçan öldürür. Aşıq ələsgər. Thank you.
Rayet, çok sağ ol. Hə, hörmətli tamaşaçılar, Rayet, çok sağ ol, uğurlar arzu edirəm və eyni zamanda bütün tələbələrimizə uğurlar arzu edirəm. Hörmətli saz söz sevərlər, deməli, bilən dostlar bilir, Famil müəllim, mən deməli, 14 il öncə elə bax, bu səhnədə ilk dəfə efirə çıxmışam burada. Elə saz yarışması vardı, Şaq müəllim, burada, hə. Burada mən efirə çıxmışam və bugün də Allah elə qismət edir ki, sizin kimi gözəl sənəkarların bir yerdəyik, bir səhnə bölüşürük və bizim gözəl tələbələrimizə var olsun, olsunlar və Famil müəllim, sizi bir zəhmət olmasa dəvət eləyək. Buyurun, gəlin. Xoş gəlmişsiniz. Xoş gəldik. Xoş gördük. Siz bizim el obamızın çox dəyəri bir sənətkarı səqətən. Sağ ol, avazınız, səsiniz həmişə var olsun. Təşəkkür edirəm, dəyərli qardaş. Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar, dəyərli saz söz sevərlər. Hər birinizi salamlayıram ürəkdən. Allah hamınıza can sağlığı versin. Çox sağ olun ki, Anar qardaşımın bu gözəl layihəsinə təşrif buyurub gəlmişsiniz. Gözəl iştirakçılarımızı salamlayıram, gözəl balalarımızı salamlayıram. Allah hamısına can sağlığı versin. Hər birinə uğurlar arzulayıram. Bizim sazımızın, sözümüzün gözəl təbliğatçılarıdır. Anar qardaşım, sənə düz dərin təşəkkürümü bildirəm ki, sizi sazımızı, sözümüzü bu cür yüksək səviyyədə təbliğ edirsən. Sən də bu gözəl layihə görə səni ürəkdən təbrik edirəm. Var olasın. Bizim gözəl sənətkar qardaşlarımız, başda Şaiq İncəli olmaqla, Sahil qardaşım, Nurlan qardaşım, Aşıq Elçin qardaşımın salamlayıram hər birin bir daha. Və sponsorumuzu Əsmər xanım. Əsmər xanımı salamlayıram. Allah hamınıza can sağlığı versin. Bir daha hər birinizə uğurlar arzu edirəm. Anar qardaşım, xanım, çox sağ olun. Mən də dəvət etdiyinizə görə çox dərin təşəkkür edirəm. Sizdən bir gözəl ifası deyək. Buyurun. Hə, buyurun gəlsin, sizdən bir ifa götürək. Hə. Nə kaman səsi Hicranın harayı haydı dağlar
Bir soy qürəkdə bir yad qapıda bu gün sevgilimi toydu dağlar. Məktublar şəkillər gözə dərd olub. Əhdimiz, eşqimiz bizə dərd olub. Hə, köhnə xatirələr təzə dərd olub. Arzum ürəyimdə uyudu, dağlar. Şamkül Dərdinə şərkəm ay sarı bülbül Soldu çəmən Soldu çiçək Soldu gül Torpaq da günəş də soydu dağlar Torpaq da günəş də soydu dağlar Ustada rəhmət sizlərə can sağlığı Sağlıq, hamıda baş Dəvət edək Əvvəlcə özünü təqdim elə, Kemal. Deyək ki, təqdim elə deyəndə ki, ustadını təqdim elə, təhsil aldığın ocağı. Hər kəs salamlayıram. Mən Hasıxanov Kemal. Burdan ekran qarşısında əyləşənləri, sənətkarlarımızı, dəyərli müəllimim Aşıq Salih Qurbanlını salamlayıram. Xırdalan şəhəri 11 saylı 11-lik musiqi məktəbindən qatılmışam. Burdan saza və sözə dərvənlərin hər kəsindən dəstək gözləyirəm. İfa edəcəyim Hava Cəlili, şeirin müəllifi isə Zəlimxan Yaqub. Buyur, buyur. Mikrofon yaq. Aman Allah, dünya necə şirindi, həftə gözəl, fəsil gözəl, ay gözəl, aman Allah, dünya necə şirindi. Gözəllər tülək tərlan baxışlı, aman Allah, dünya necə şirindi.
səsli gələn səssiz getmək istəmir. Heç bir canlı ölü bitmək istəmir. Hamı gəlib, gələn getmək istəmir. Aman Allah, dünya necə şirindir. Aman Allah, dünya necə şirindir. Zəlimxan Yaqub. Sağ ol, var ol, ustadın var olsun. Bəli, çox sağ ol. Ustadın da var olsun, sən də var ol, valideynlərinə də təşəkkürlər. Uğurlar. Növbəti yeni yetmə gəlsin. Elvin. İmam Quliyev, Elvin. Zəhmət olmasa, gəl. Buyur. Mən İmam Quliyev, Elvin. Hamını salamlayıram. Mən Nərman Nərmanov adına Mədəniyyət Mərkəzində təhsil alıram. Ustadım Anar Laçınlıdır. Və hamıdan dəstək gözləyirəm, səs gözləyirəm. Sağ ol, Elvin. Elə sağ ol. Yeri gəlmişkən bizim bu Rayada, Elvin də və digər tələbələrimizə Sumqayıt şəhərində yerləşən Nəriman Nərmanov adına Mədəniyyət Mərkəzini salamlayırıq. Elə kifayət onu başlamaqla bütün heyətə salamlarımızı göndəririk. Elvin, buyur. Meydan sənindir. Səhər-səhər əsən yerlər əsmə qadasını aldığım. Əl mənimdir ətə sənin kəsmə qadasını aldığım. Səhərin əsən yelləri, yana dağdır telləri, dəstində qızıl gülləri, məsmə qadasını aldığım. Alt yanımız baxça bağdı, üst yanımız qarı dağdı, Nəcəfin də ərki vardı, küsmə qadasını aldığım, küsmə qadasını aldığım. Aşıq Nəcəf. Sən də gəl, xoş gəlmişsən. Xoş gəlmişsən. Hər birinizə uğurlar, sənə də uğurlar. Buyur. Hardan gəlmişsən? Bakı şəhərindən gəlmişəm. Salamlayıram burada hər bir kəsi. Bizi izləyən tamaşaçıları, dəyərli müəllimlər heyətini. Buradan salamlayıram mənim ustadım, Sahib müəllimi. Sahib müəllim. 37 saylı uşaq müəllimi bitirmişəm. Müəllimdir, bəli. Gözəl sənətkar dostumuzu salamlayırıq. Hər kəsdən dəstək gözləyirəm. Qazaq Aksafelindən dəstək gözləyirəm. Ümumilikdə bütün Azərbaycandan dəstək gözləyirəm. Salamlayıram hər bir kəsi. Uğurlar.
Təşəkkür, uğurlar. Buyur. Dağlar mənə gəl-gəl desə ürəkdən gəl belə bu yerlərdə qalardım. Təbiyyətlə sevincimi, dərdimi böl belə bu yerlərdə qalardım. Nə gözəldir bu yerlərin talası. Mən getsəm də könlüm burada qalası. Sevsən məni bir zalımın balası, öl belə bu yerlərdə qalardım. Bol olsun. Uğurlar, uğurlar. Əyləş, buyur, sağ olun. Təşəkkür. Bəli, növbəti iştirakçımız Sənan Anaroğlu. Buyur, Anar. Fidan xanım, mən bir səslərə nəzər salmaq istəyirəm. Hal-hazırda, deməli, ilk birincilikdə Həsənov Sənandır. Sənan, alqışlayaq. Təbrik edirəm mən sana, hələ ki birincidir, bəli. Buyur. Salam, əziz dinləyicilər və tamaşaçılar. Mən Sənan Anaroğlu. Buradan ustadlarıma təşəkkürlərimi bildirirəm ki, onların sayəsində bu gün sizin qabağınızdayam. İfa edəcəyim hava Şəqai Cəraili havasıdır. Buyur, Anar. Buyur. Thank you.
yarası var evə yüreğimin, yarası var evə yüreğimin, evə yüreğimin, evə yüreğimin. Yar bölüb aparmışsan be məhəndeynim, be məhəndeynim. Yar bölüb aparmışsan, parası var yüreğimin, parası var yüreğimin, yüreğimin, yüreğimin. Elə baxma incidirsən, yarası var yüreğimin, yar bölüb aparmışsan, parası var yüreğimin. Sənsiz üzüm heç gülməmiş, axan göz yaşın silməmiş, həsrətindən xal düşməmiş, arası var ürəyimin. Sən Vaqifin eşqi il ki, sən Vaqifin eşqi il ki, təkcə sənsən qəlbimdəki, təkcə sənsən qəlbimdəki, ay qəlbimdəki, ay qəlbimdəki. El bilir ki sənin təki, el bilir ki sənin təki, çarası var ürəyimin, çarası var ürəyimin, ey ürəyimin, ey ürəyimin. Sən də bura dəstəyəmlə bizim dostumuz Orxan qardaşımız gəlir. Xoş gəlir. Uğurlar arzulayıram hər bizə. Əziz tamaşaçılar, istəyirəm yenidən Hacıxan İnşaat Şirkəti barəsində danışım, bir dönüş eləyim. Çünki qeyd etməliyəm mütləq, Azərbaycanda ilk xarici təmir paketinə sahib olan şirkət məhz Hacıxan İnşaat Şirkətidir. Qeyd edeyim ki, kvadratı 299 manatdan başlayan qiymətlərlə büdcənizə uyğun şəkildə mükəmməl dizaynlı mənzillərə sahib ola bilərsiniz. Fərqli və göz oxşayan dizaynları ilə mənzillərinizə akustik bir harmoniya gətirəcəklər. Xarici təmir paketinə müraciət edərək, xarici dizaynerlər tərəfindən fərqli üsullarla dizayn olunmuş mənzillər görəcəksiniz. Onu da qeyd edim ki, xarici təmir paketinə müraciət edərkən, deməli, ustalar, material, hətta dizayner belə xaricdən gətirilir. Bəli, peşman olmazsınız, mütləq müraciət edin. Alqışlar istəyirəm. Növbəti iştirakçımızı dəvət eləyək. Həsənov Sənan. Axşamınız xeyir. Axşamınız xeyir. Hər birinizi salamlayıram. Efirdən bizi izləyən bütün tamaşaçılar təşəkkürümü bildirirəm. Mən Həsənov Sənan Elçinoğlu, Gədəbəyli Darlin Kənd Folklor Klubunda Saz Dərnəyinin üzvüyəm. Müəllimim Aşıq Toğrul Gədəbəyli. Diqqətinizə görə çox sağ olun. İfə edəcəyim hava ofşarı. Çox gözəl, maşallah. Salamlayırıq. Gözəl dostumuzu, müəllim yoldaşımızı. Şirin xalalı ömrəmən binası Gədəbəydəli. Qabadır, qabadır. Anamın boynuma dolanan qolu yıxım laylası Gədəbəydəli. Anamın boynuma dolanan qolu ay ay gedən yar zülfümar ay balam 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 ay canım. Canım.
cada baydadi, yuxum laylası cada baydadi, yuxum laylası cada baydadi, yuxum laylası cada baydadi. Çəkiləndirlər, çarçala barmaqda vurulan güllər Gözəllər eşqinə gözəlləmələr Sar təlavası gədə bəydəri Gözəllər eşqinə gözəlləmələr Sar təlavası gədə bəydəri Vası gada baydadi Parçası gada baydadi, bir kiçik parçası gada baydadi, bir kiçik parçası gada baydadi, bir kiçik parçası gada baydadi. Sağ ol, sağ ol. Çox sağ ol səndə. Hörmətli sazsöz sevərlər, Fidan xanım deməli, gözəl xanım, Fidan xanım Həbibli başlayanda bildiriş verdi. Deməli, verişimizin, yarışımızın qaydaları necədir? Verişin bitməyinə hardasa bir 5 dəqiqə qalmış təqribi SMS-lə stop deyiləcək və sonra 3 nəfər qalan iştirakçımız, deməli, gələn həftəmizin ikinci gün axşam 22:00-da efirə girəcək sazımın səsi yarışmasının olacaq duelçiləri. SMS-lərinizi əsirgəməyin və vaxtımız məhduddur, biraz azalır. Sahil qardaşım, mənim illərdir biz dostuq, mən də şadam bugün dəvətimizi qəbul edib gəlmişsiniz. Xoş gəlmişsiniz, Sahil müəllim. Çox sağ olasınız, var olasınız. Siz də buyurun. Axşamınız xeyir olsun. Mən də hər kəsi salamlayıram. Dəyərli sənətkar dostlarımı salamlayıram. Anar qardaşım, layihəniz xeyirli, uğurlu olsun. Bu gözəl, gənc, istedadlı balalarımıza uğurlar arzulayıram. İnşallah layiqli olan da bu yarışmanın qalibi olar, inşallah. İnşallah. Xeyirli, uğurlu olsun bir daha. Sağ olun, var olun. Və sizdən də bir ifa alaq. Olar mı? Hə, buyurun. Alqışlayın. Sahil müəllim ifasını dinləyirik. Sahil lasında. Xoş gəlib, səfa gəlib. Nə qədər vaxta qalıb ki?
Çox sağ ol, var ol. Təşəkkür edirəm. Çox sağ ol, var ol. Çox sağ ol. Həsənzadə Elvin. Həsənzadə Elvin. Buyur. Mikrofonu al. Axşamınız xeyir, hər birinizi salamlayıram. Mən Həsənzadə Elvin Nailoğlu. Gədəbəy rayon İnəkboğan kəndində anadan olmuşam. Gədəbəy rayon Darüç kənd folklor klubunda saz dərnəyinin üzvüyəm. Müəllimim Aşıq Toğrul Gədəbəylini sevənlərdən və tanıyanlardan səs gözləyirəm. Doğulub boya başa çatdığım Gədəbəylilərdən və saza sözə dəyər verən Azərbaycan xalqından səs gözləyirəm. Gözəl layihəyə görə Anar müəllimə öz təşəkkürümü bildirirəm. Sağ ol, sağ ol. Diqqətinizə görə çox sağ olun. Elmin, sən kimin tələbəsi oldun? Aşıq Toğrul Gədəbəylini. Hə, Toğrul qardaşımız, gözəl, gözəl dostumuz. İfa edəcəyim hava, cəlli havası. Buyur, buyur, meydan sənindir. Uğurlar. Çoxları üstünə həmin dastan yazan Çiçəkli vətənim qal Gədəbəyə dən ey Qal Gədəbəyə dən ey Böyük üstadlardan yadigar qalan Üstadlardan yadigar qalan Aşıqlar sazını çal Gədəbəyə dən ey Çal Gədəbəyə dən ey Uzaq üfüqlərdən söküləndə dan, oyan bülbül kimi şirin yuxudan. Əgər ilham alsan gözəl bahardan, şair tək xəyala dal Gədəbəydə.
dostum bu yerləri yaxından tanır. Dostum bu yerləri yaxından tanır. Üç ay bizə məhman ol gədə bəhəyə həydən ey. Ol gədə bəhəyə həydən ey. Alma bizim yerdən ar bizim yerdən. Alma bizim yerdən ar bizim yerdən. Çölün nə istəsə var bizim yerdən ey. Var bizim yerdən ey. Rafiq, Rafiq oğlu. Buyur Rafiq. Rafiq gələnə qədər Rafiq gəlsin. Bəli, Rafiq gələnə qədər Əsmər xanım, siz zəhmət olmasa bir daha buyurarız bura. Buyurun. Görüşün necədir bu günləri? Saz söz bayramında mən deyərdim də bir növ. Çox gözəl, çox mükəmməl. Təbii ki, sazın olduğu yerdə könüllər zövq oxşuyur. Çox əladır, çox mükəmməldir. Bütün iştirakçılar hamısı çox mükəmməl şəkildə hazırlıqlı gəliblər. Hər birini təbrik edirəm. Sağ olsun ustadları, müəllimləri. Sənətkarlar sağ olsun. Şirkətimiz haqqında kiçik bir məlumat vermək istəyirəm. Hal-hazırda bütün təmir paketlərimiz, tikinti paketlərimizin hər biri endirimdədir. Kvadratı 299 manatdan başlayan qiymətlərlə təmir və tikinti üçün buradan izləyən hər kəs müraciət edə bilər. Və bir nüansı qeyd etmək istəyirəm ki, həftə sonu inşallah biz Gəncəyə gedəcəyik komanda olaraq. Gəncədə tikinti və təmirlə bağlı ki, müraciət istəsə edə bilər, orada ərazilərə baxış keçirəcəyik. Öncədən qeydiyyata düşə bilərsiniz. Nə gözəl. Aha, onu da qeyd edim ki, hal-hazırda bütün təmir və tikinti paketlərimizdə 20% edək endirim var. Ondan çox əlavə, Hacıxan İnşaat Şirkətində yerli və xarici peşəkar komanda çalışır. Azərbaycanda yeganə inşaat şirkəti Hacıxan İnşaatdır ki, xarici komandamız var, xarici təmir paketimiz var. Xarici təmir paketimizin qiyməti 700 manatdan başlayır, hansı ki, orada xarici dizaynerlər, xarici ustalar və orada istifadə olunan tikinti və təmir materialları xaricdən gətirilir. Onu da qeyd edim ki, təmir və tikinti ilə bağlı müraciət edən müştərilərimizə şirkət tərəfindən bir sıra hədiyələrimiz var. Ondan əlavə tikinti üçün müraciət edən müştərilərimizə layihə, təmir üçün müraciət edən müştərilərimizə isə dizayn şirkət tərəfindən tamamilə ödənişli şəkildə hədiyələr. Çox sağ olun. Bu fürsatı qaçırmaq olmaz. Hacıxan İnşaat bütün heyətin salamlayıb başlar Salman xanım. Siz olmaqla. Çox sağ olun. Çox sağ olun ki, gəlmisiniz. Sağ olun ki, vətəndaşlara belə xidmət edirsiniz. Rafiz, buyur. Meydan sizindir. Deməli, Rafizi müşahidə edəcək nağarada bizim dostumuz. O, Balabanda Orxandır, Məhrəm qardaşımız nağarada. Hə, buyurun, uğurlar arzu edirəm hər birinizə. Hə. Tavuz kimi qarşıda nə durmusan ay qadasını aldığım. Cilvələr tavuz kimi qarşıda nə durmusan ay qadasını aldığım. Gözlər qüdrətdə sürmələr bidi. Gözlər qüdrətdən sürmələr bildim. Qaşın kaman yay qadasını aldığım. Qaşın kaman yay qadasını aldığım. Müzik
gözələm deyir cəsir mərcləşə Görən sənə bənzər varmı bir qəşək Kim gözələm deyir cəsir mərcləşə Görən sənə bənzər varmı bir qəşək Yanağım lalə diyüzün tər çiçək Yanağım lalə diyüzün tər çiçək Qara zülfün sayqadasın aldığı Qara zülfün sayqadasın aldığı Əhməd ilham alır şövkəsində Gözlər doymuyur canım qəsindən Əhməd ilham alır şövkəsində Gözlər doymuyur canım qəsindən Lütf eylə yaşıqə yalaq üstündə Veylə yaşıqı yalaq üstündə Bir bu səver payqadasın aldığı Bir bu səver payqadasın aldığı Yox bu sənə tayqadasın aldığım ey ey Yox bu sənə tayqadasın aldığım əman ey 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 Ay aman ey ay canım ey Minnətdaram Müşahidçi dostlar, Məhərəm, çox sağ ol, siz də xoş gəlmişsiniz. Orxan, çox sağ ol, uğurlar arzu edirəm, qardaş, çox sağ olasınız. Buyur, Rafiz, sən də öz tamaşaçılarını salamla. Mən əvvəlcə burada oturan ustadlarımızı salamlamaq istəyirəm. Mən Rafiz Aqfiq oğlu, Kürdəmir rayonun Şilyan kəndindən qoşulmuşam sazımın səsi yarışmasına. Gözəl. Buradan mən ustadım Qəlbünü İbrahimli və sahib ismi və salamlarımı göndərirəm. Bütün Azərbaycandan, Şirvandan, əsasən də Kürdəmirlərdən səs gözləyirəm. Qəlbinur müəllimi də salamlayırıq, Sahib müəllimi də salamlayırıq. Bizim gözəl sıratı dostlarımızdır, sənətkar dostlarımızdır. Hə, Nurlan müəllim, Nurlan Məmmətli, sizdən də bir ifa alaq və sizin də bir arzularınızı eşidək. Siz də buyurun, sonra sizdən bir gözəl ifa. Mən də öz növbəmdə dəvət üçün təşəkkür edirəm bu gözəl layihəyə, xeyirli uğurlu olsun deyirəm. Müşahidlərimizi salamlayıram, dəyərli sənətkarlarımızı. Ekran qarşısında əyləşən tamaşaçıları, buradakı tamaşaçıların hər birini salamlayıram. İştirakçıların hər birinə bol-bol uğurlar arzu edirəm. İnşallah ki, layiq olan qalib gələr. İnşallah. Uğurlar hər birinizə. Təşəkkür edirik. Sağ olun, Nurum müəllim. Siz çox sağ olun. Çox sağ olun. Sizdən də bir ifa alaq. Ey, ey, olmasa
həyat nə lazımdır zinə Olmasayla yayla balamayla yayla sonamayla yayla balamayla yayla balam Həyat nə lazımdır zinə hey, hey, olmasayla Divanə olmazdı binəva məcnun Divanə olmazdı binəva məcnun Məhəbbət yolunda həsrət olmasa Gözəllər şahıdır, könül istəyir Həyat nə lazımdır zinət olmasa Arzuya çatarmı söylə insanlar Həyat yollarını kəssə boran, qar Gündə bir gözəli sevməyə nə var ürəkdə məhəbbət ülfət olmasa? Əyməsin qəyə, dinin əkəyə, dər nəqəm Həyatım mənasın olar mı görəm Həyatım mənasın olar mı görəm Sevgi tək bir şirin nəmək olmasa Sevgi tək bir şirin nəmək Olmasayla yayla balamayla Yayla sonamayla yayla balam Sevgi tək bir şirin nəmək Olmasa Loğmanam məkanım kainat aləm Əyməsin qəddini nə kədər nə qəm Həyatın mənası olarmı görən, sevgi tək bir şirin nemət olmasa? Sağ olun, var olun, minnətdaram. Nuray Əliyeva. Hə, buraya da buyursun, sonra Yelçin müəllim. Sizdən gözəl bir ifa. Özün haqqında biraz məlumat ver, tamaşaçılar səni yaxşı tanısın. Mən Əliyeva Nuray Anar qızı, başda Yusiflər Heyrəti olmaqla hər kəsi salamlayıram. Ustadım Cəmil Aslanoğluna öz minnətdarlığımı bildirirəm. Təşəkkür edirik Cəmil bəy. Mən sizə çalacağım hava yanıq kərəmi, aşıq havası. Nə gözəl, buyur Nuray. Səndən ötəri. Səndən ötəri, səni görən divanədir, bilirəm səndən ötəri. Uydurmadım, tükənibdir bəhanələr, uydurmadım daha nələr. Qonşunuza axşam səhər, gəlirəm səndən ötəri. İbrahim əmitin üçün, ağlayıram gedir köçün, ölmürəm yaşamaq üçün, ölürəm səndən ötəri. Ölürəm səndən ötəri, İbrahim İlyaslı.
Sağ ol. Sağ ol, uğurlar arzu edirəm, Nuray. Uğurlar, uğurlar. Uğurların bol uğurlar. Olsun, davamlı uğurlar. Olsun. Hə, Elçin müəllim, sizi də eşidək. Bizim gözəl sənətkarımız. İllərdir bir-birimizi tanırıq, hə. Qısaca amma xahiş edirəm, vaxt artıq. Buyur, Elçin müəllim. Musiqi Kollecinin saz müəllimi. Bəli. Axşamınız xeyir olsun. Mən də dəyərli televiziya tamaşaçılarını salamlayıram. Sizi salamlayıram, Nurlan qardaşım, gözəl bizim aparıcı xanımımızı salamlayıram və mənim dəyərli sənətkar qardaşlarımı, böyüklərimizi salamlayıram. Allah sizi eləsin və dəyərli bizim iştirakçılarımızı salamlayıram. Allah sizi eləsin. O, mənim müəllimim Allah Əhliman müəllimə can sağlığı versin. Sözü var, deyir, aşıqlıq göylərdən yerə gələndə mələklə gəlir. Görünmək bilmir gözlərə, buğanaq küləklə gəlir. Neçə yol keçir sınaqdan, sonra göndərilir haqdan. Yaradana inanmaqdan, paç arzu diləklə gəlir. Biçincilər biçən kimi, üfürüb su içən kimi, daşdan damcı keçən kimi, ələnib ələklə gəlir. Gəzib dolandım elləri, yığdım dürrü kəlmələri, Əhlimanın şeirləri hamısı ürəklə gəlir. Sağ ol. Doğrudan da aşıqların şeiri ürəklə gəlir. Əhliman müəllimə can sağlığı. Var olun. Ustadımıza can sağlığı. İstəyirəm, mənim bu gözəl qardaşlarım var, onlar mənə müşahidə edəcəklər. Hə, gözəl. Orxan Balabanda, Şirvan aşıqları bilirsiniz. Gözəl, gözəl. Xoş gəlsin. Uğurlar arzu edirəm, Elçin müəllim. Buyurun. Məhərrəm Uşaq qalıb, bax, onu da verin. Duyan anasını. Şanlara göz düşen kimi Eşkiden o
Elçin müəllim, çox sağ olasınız, var olasınız. Təşəkkür edirəm. Çox təşəkkür edirəm. Çox sağ olun. Bəli, sonuncu iştirakçımızı dəvət eləyək. Röyal Ayazoğlu. Röyal, gəl, zəhmət olmasa. Və əziz saz söz sevərlər, filan xarım. Mən artıq SMS-lərə stop deyirəm. Artıq SMS-lərə stop. Artıq SMS-lər hesablanacaq, bəli. Deməli, sona 3 nəfər qalan iştirakçılarımız gələn həftənin duelçiləri olacaq. Buyur. Özlü təqdim edəm. Anar, gəl kömək elə zəhmət olmasın. Buyur. Mən Röyal Ayazoğlu. Gəl, bu birisinə, bu birisinə. Buyur. Mən Röyal Ayazoğlu. Yaxın dur, ha. Sumqayıt şəhəri, üçün ömrəli musiqi məktəbi. Müəllimin adı Nurlan Məmmədli, çalacağım ifa Şahsevən havasıdır.
tez demə, tələsmə. Yaxşı, uşaqlar, artıq məlumdur. Üçlüyə qalan iştirakçılarımız da, birinci yerdə olan iştirakçımız da. Bəli. İstəyirəm üçlüyə qalan, Anar, bəli, icazənlə. Əlbəttə. Adını çəkeyim. Mən adınızı çəkdikcə siz də ayağa qalxın. Yaxşımı? Qoy tamaşaçılar sizi bir də simanızı yadda saxlasınlar və dəstəyinizi də əsirgəməyəsiniz. Çox xahiş eləyirik. Röyal. Röyal, təbrik edirəm. Rafiz. Təbrik edirəm, Rafiz. Ramal. Ramal kimdir? Röyal. Röyalı təqdim elədim, Ramal. Kamal, Kamal. Kamal, Kamal. Bəli. Təbrik edirəm, Kamal. Alqışlayaq. Həftəmizin birincisə Həsənov Elvin oldu. Elvin də təbrik edirik və... Elvin, dalx ayağa. Təbrik edirik, Elvin. Hər birinizə uğurlar və digər iştirakçılarımıza da xahiş edirik. Dəstəyinizi əsirgəməyəsiniz. Həftə boyu... Duelə çıxanlar, üzr istəyirəm. Gəlsinlər səhniyə, duelə çıxanlar. Kimi gələn həftəm duelçilər? Gəlsin, Rafiz. Gəlin duelçilər. Duelə çıxıblar, yoxsa üçlüyə? Duelçiyə, bunlar gələn həftə duelçilərdir. Bunlar duelçidir. Bəli, bəli, bəli. Az səs toplayanlardır. Bəli, bəli. Aydındır. Buyursunlar. Gəlin. Mən təbrik edirəm bayaqdan. Beləliklə. Gəlin. Ey, bir uşaqlar, yenə də təbrik etmək lazımdır. Çünki siz artıq iştirakçısınız. Bəli. Bura yanlış olar. Seçim olmuşdu. Hər bir bölgədən gəlib qatıldılar və sizlər seçildiniz. 13 nəfər iştirakçı. Ona görə üzülmək olmaz, amma aktiv olun. Bu üç iştirakçıya dayanmadan səs göndərin, əziz izləyicilər. Təşəkkür edirik, çox sağ olun. Hörmətli sənəkar dostlar, var olun. Minnətdaram, Allah sizi var əsləsin. Əsmər xanımıza çox sağ olun, Şahiq əmi çox sağ olun. Siz də hər bir sənəkara çox sağ olun, əziyyət çəkdiniz, inşallah görüşəcəyik. Bütün saz söz sevərləri də təbrik edirəm bu gözəl gün münasibətilə. Hər üç iştirakçılarımıza da uğurlar arzu edirəm. İnşallah növbəti həftə duelə görüşəcəyik. Təşəkkür edirik. Sonda da bir ifa. Çox istəyərdik ki, bəli, bəli. Sonda sizin ifanızı istəyirik. Məmnuniyyətlə. Zəhləşin, hə. Sağ olun, məqədən. Alqışlar.